Biz her zaman deyirdik ki, gələn Novruz Qarabağda, Şuşada, Kəlbəcərdə, Laçında keçirilsin. Şurlar olsun, biz arzumuza çatdıq. Qoy bu bayram öz gəlişi ilə ölkəmizi, xalqımızı, millətimizi əminavan, firavan, bol bərəkət versin. Bayramınız mübarək, tonqallarımız alovlu olsun. Gəl axı, gəl axı, gəl axı. Biraz axıya gələk. Mən otlu yəkəm. Soldan dur. Ay ismi nigar, kime mehman olacaksın?